Gəlin Lamiyə xanım üçün bir gözəl alqış göndərək. Lamiyə xanıma dedim ki, Lamiyə xanım, bu Nuri ilə mən duet oxuyacağım. Çünki Nuri'nin gözəl bal kimi səsi var. Heç vaxt özündən razı olmayıb, amma olmaq lazımdır. Hər də mənim üçün də deyirlər ki, İlhamə xanım çox özündən razıdır. Bəli, mən artıq yox razıyam. Artıqlaması ilə razıyam. Çünki mən yaxşı sənətkaram, mən yaxşı insanam. Deyir ki, hər bir kəs özünə hörmət eləməlidir. Hər bir kəs özünü istəməlidir. Hər bir kəs özünü... Mən birinci döyürəm. Bir rəqəmi məndən sonra gəlir. Mən oradayım, sonra bir rəqəmi gəlir.